Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri. Xoş gördük hər birimizi. Mən təlimçi Gülşən Həşimova. Dəstək mahiyyətli izahlarımız öz axarında davam edir. İnşallah ki sizlərə faydalı olur. Faydalı olursa daxil olun elə indicə bəyənin. Digər müəllimlərlə də izahı paylaşın ki izahlarımız uzun müddətli və sizlərin tələblərini ödəyəcək dərəcədə olsun. İnşallah ki izahlarım qeyd etdiyim kimi faydalı olar. Bugün isə Azərbaycan dilindən sertifikasiya üzrə sizə 25 düz yazmağın yollarından bəhs edəcəyik. Təbii ki testlər üzərində sizə bunları göstərəcəyik. İnşallah ki də siz də bu mənim sizə etdiyim izahlardan nələri isə öyrənmiş olarsınız. Başlayaq birinci testimizdən. Deməli müəllimlər, testdə bizə deyir ki, hansı saylardan sonra gələn isimlər həmişə cəmdə olur? Müəllimlər, ilk növbədə yadımıza salaq. Say nədir? Bax, sayı yadımıza salaq. Yəni, xırda nələrsə bəzən düşünürük ki, həmən bunu bilirəm. Təbii ki, bilirik. Amma onun dərinliyinə kimi bilirikmi? Bax, ona nəzər yetirməliyik. Say nədir? Say bilirik ki, əşyalar olsun, insan olsun. Ümumiyyətlə, saymaq üçün də yəni, istifadə etdiyimiz bizim nitq səsimizdir. Necə nitq səsidir? Əsas nitq səsidir, bəli. İndi bizə burada deyir ki, hansı saylardan gələn isimlər, daha doğrusu sonra gələn isimlər həmişə cəmdə olur. Bizim iki dənə sayımız var ki, ondan sonra gələn isimlər həmişə cəmdə olur. Hansı saylardır? Bir sıra, bir çox. Əgər bunu bilmirdinizsə, elə bunu qeyd edirsiniz dəftərinizə. Diqqətli olursunuz, yadınızda saxlayırsınız ki, məsələn, bax, bir sıra insanlar. Burada larlər mütləq olmalıdır. Məsələn, bir çox hadisələr. Mən bir çox hadisə deyə bilmərəm. Bir çox insan deyə bilmərəm. Olmaz. Düzdür, deyərik. Amma düz olmaz. Yəni, deməyinə, məsələn, dilimizə gətirib, hə, dedik. Amma cümlə düz olmaz axı. Olmaz. Bir sıra, bir çoxdan. Sonra gələn isimlər mütləq şəkildə cəmdə olmalıdır. Yəni, pluslarlər şəkildisi qəbul eləməlidir. Yəni, isim pluslarlər. Bu sixəmi yadınızda saxlayın ki, bir sıra, bir çoxdan sonra gələn isim, deməli, bircə dəqiqə, isim, aha, üstə gəl, buraya yazaqlarlər. Yəni, cəm şəkildisini qəbul edir. Deməli, doğru cavabımız oldu C variantı. Aha, növbəti testi sizə düşünməyə vaxt verirəm. Yazaq cavablarımızı. Hansı nümunələr yalnız termin kimi işlənir? Yazaq müəllimlər, gözləyirik. Aha, yəqin ki cavablarımızı yazırsınız. Oxuyuram cavabları. Sualı bir daha səsləndirim. Hansı nümunələr? Yalnız termin kimi. Müəllimlər, baxın, yalnız termin. Bizə yalnız termin deyir. İzahı zəhmət olmasa müəllimlər, daxil olaq elə indicə bəyənmənin yanında paylaşım var. Paylaşını vuraq, müəllimlərlə də paylaşaq ki, onlar da faydalansınlar canlı yayımdan. Zəhmət olmasa, bir saniyə vaxtınızı ayırıb izahı paylaşın. Aha, deməli, sualı bir daha oxuyub cavabı təqdim edirəm. Hansı nümunələr yalnız termin kimi işlənir? Deməli, ümumiyyətcə müəllimlər, gəlin yadımıza sağ, termin nədir? Termin, ixtisas, peşə sözlərdir. Yəni, terminləri hamının başa düşməsi, başa düşməməsi daha doğrusu, normal haldır. Yəni, məsələn, tutaq ki, mənim ixtisasım Azərbaycan dili müəllimidir, ədəbiyyat müəllimidir, tutaq ki, riyaziyyat müəllimidir lab. Gəlin, riyaziyyat, tutaq ki, riyaziyyatda hər hansı bir kosinus, sinus var, sinus anlayışı. Hə, mənə deyirlər ki, sən kosinus sinusu vurub çıxmağa məsələn bilirsən. Ümumiyyətcə, mən deyirəm ki, mənim kosinus sinusda anlayışım yoxdur. Çünki mənim ixtisasımda riyaziyyat yoxdur. Hə, deməli, o ixtisas peşə söz termin, yəni hər bir kəsin öz ixtisas peşə terminidir. Yəni, bunu hamının bilməsi önəmli deyil. Ona görə terminlər elmi dildir, elmi üslubdur. Həm bizə deyir ki, yalnız termin kimi. Gəlin, baxaq. Güc həm fizika da var. Həm də insanın gücü var. Düzdür. Ona görə bunu mən çıxıram. Çünki yalnız termin olmadı. Aha, B-yə baxaq. Bucaq. Bucaq biri var. Bizim, məsələn, deyirsən ki, baxış bucağım. Baxın, görürsünüz, istifadə edirik. Baxış bucağım mövzuya fərqlidir. Belə sözlə istifadə edirik hətta. Biri var, o, həmin bucaq.
Ha, bir de var ki, bu riyaziyyatda istifadə olunan bucaqlar. Ona görə bunu da çıxıram, çünki yalnız termin olmadı. Aha, biri var ahəng, ahəng qanunu Azərbaycan dilində. Bir de var ki, ahəng yaradırsan nitqsələr arasında. Ona görə bunu da çıxıram. Və yaxud musiqidə ahəng. Aha, qaldı D ilə Y, gəlin baxaq. Deməli, çıxdaş. Biri var, çıxdaş isən nəysə, indi bu termin kimi istifadəsini saxlayaq, mövzuya baxaq. Məsələn, mövzu, biri var riyaziyyatda mövzu və ya hər hansı bir yerdə mövzu. Bir də var, tutaq ki, mövzu açırsan, hansısa bir söhbət açırsan, belə deyək. Ona görə bunu da çıxırıq. İndi qaldı Y variantı. Sujet, tənlik, ədat. Bəli, bunlar yalnız termin kimi istifadə olunur. Çünki sujet bir dənədir, sujet. O da ədəbiyyatdadır, o sujet. Başqa sujet yoxdur. Tənlik bir dənədir, o da riyaziyyatdadır. Ədat bir dənədir, Azərbaycan dilindədir. Gördünüz? Yəni, yalnız bunlar termin kimi istifadə olunur. Yəni, başqa nitqisəsi olmadı. Doğru cavab olacaq. Y variantı. Müəllimlər, zəhmət olmasa izaha daxil olun, paylaşın. Bir də bu hissədə nəzərinizə çatdırım ki, əlaqə nömrəsi qeyd etmişəm. 055-280-5924 nömrəsində də əlaqə saxlayıb. Həm MİQ üzrə, həm sertifikasiya üzrə dərslərimizə qeydiyyata düşə bilərsiniz. 055-280-5924. Kanalımda da həm kurikulumdan, həm Azərbaycan dilindən izahlar paylaşılır. Aha, müəllimlər, gəlin bu testimizə cavabımızı yazaq. Verilən nümunələrin birində zərf işlənməyib. Yazaq cavablarımızı müəllimlər gözləyirəm. Ha, diqqətli olun müəllimlər. Aha, gəlin cavabı mən təqdim edim. Verilən nümunələrdən birində zərf işlənməyib bizə deyir. Gəlin baxaq. Zərf işlənməyib. Ümumiyyətcə zərf nədir? Zərf əsasən hərəkəti müxtəlif tərzdən izah edir də. Yəni bir növ fe'lin yanında daha çox gəlir, gəlməyə də bilər. Yəni həmişə olmur. İndi bizə deyir ki, zərf işlənməyib. Gəlin baxaq. Yenə yada düşər bizim sənəmlər. Getməyin binası hayf ki yoxdur. Bu Molla Pənah Vaqifindir. Deməli burada yenə sözü zərfdir. Yenə. Nə zaman? Yenə. Ha, bu işlənib. Bizə ama deyir nə? İşlənməyib. A variantını çıxırıq. Söz açma mənə çox çalışıb az yeməyindən. Ha, bu da Sabirin deyənə də çox yeyənlərə aiddir. Deyir söz açma mənə çox çalışıb az yeməyindən. Daha doğrusu çox çalışıb yemək yeməyənlərə aiddir. Ha, burada indi çox çalışıb. Çox nədir? Zərf. Nəyin yanında gəlib çalışıbın? Ona görə bunu da çıxıram. Gəlin baxaq. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Bu kimin? Səməd Vurğunundur. Səməd Vurğunun şeiridir. Ha, ama bu lazım deyil. Sadəcə biraz sizi xırdalığına kimi deyirəm. Deməli, burada yoxdur zərf. Deyir, el bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Böyle burada işlənməyib. Ona görə C olacaq. Ama gəlin digər variantlarda təhlil edək. Nə keman götürək, nə kar, nə tar, nə qaval. Orada nəğmə də var, nəğməkar da var. Hə, burada da baxın, orada, harada yer zərfi burada da var. Ona görə bunu da götürmədik. Yalnız indi, bir dəqiqə, aha, yalnız indi anladım. Ah, sən daha mənim üçün əl çatmaz bir çiçəksən. Bəxtiyar Vəhəbzadənindir. Burada da deyir ki, yalnız indi anladım. Nə zaman? İndi burada da zərf var. Ona görə bir dənə doğru cavabımız qalır. C variantı bizə deyir işlənməyib. İşlənməyən C-də də zərf yoxdur. Aha, keçək növbəti testimizə.
müəllimlər aktiv olun. Yenə də deyirəm, maksimum dərəcədə kanalı aktiv izləyin. Çünki hər gün hətta 4, 5, 3, 2, yəni gücümüz çatan qədər sizlərə izah təqdim edirik. Yəni bu izahları da görmək üçün mütləq şəkildə Gülşən Həşimova yazılan yerin yanında abunə ol var. Abunə olu vurub kanala abunə olun mütləq şəkildə. Yəni bir də müəllimlər izahı paylaşın, elə indicə daxil olun. Aşağı hissədə paylaşım var. Paylaşın digər müəllimlərlə. Bir saniyə vaxt alacaq. Sonra gəlin izaha baxaq. Aha, keçək növbəti testə. Yəqin ki, siz izahı paylaşırsınız. Ümidvaram. Deməli, növbəti testdə bizə deyir ki, axşam onlar kənddən qayıdacaqlar cümləsindəki xəbər vəzifəsində işlənən sözün morfoloji təhlillə bağlı yanlış fikri müəyyən edin. Gəlsin cavablarımız, müəllimlər. Aktiv olaq biraz. Mən özüm sakitliyə riayət edirəm ki, siz testləri yaza bilərsiniz. Müəllimlər, nəzərinizə çatdırım ki, axşam 21:00-da da kanalda canlı yayım olacaq. Amma ola bilər ki, bundan əlavə də tez-tez canlı yayımlar olur. Xəbərdar olmaq üçün abunə olun mütləq şəkildə. Yəni, saatını mən əvvəlcədən tam dəqiq deyə bilmirəm. Aha, cavablarınız gəlir. Deməli, sualı mən oxuyuram. Axşam onlar kənddən qayıdacaqlar cümləsindəki xəbər vəzifəsində işlənən sözün morfoloji təhlillə bağlı yanlış fikri müəyyən edin. Hə, bizdən xəbəri soruşur. Bax, qayıdacaqlar xəbərdir. Bizdən nəyi soruşur özə? Səhvi. Bax, yanlışı. Hə, bir də mənimlə nəzərdə çatdırım. Yanlış yox, yanlış. Baxın, bəzən gəlin bu sözə də buradan inteqrasiya eləyək. Yanlış. Bir də var. Yanlış. Aha, mənim belə yox. Yanlış yazılmır. Buna bir dənə xətt yanlışdır. Bax, belə. Bəzən testlərdə orfoqrafiyanı soruşur, gətirir birinci versiyanı salır və düz götürür çoxu. Xeyr, düz deyil. Yanlış olmaz. Yanlışdır. Bax, ikinci versiya düzgündür. Hə, deməli, testə qayıdaq. Deməli, qayıdacaqlar bizim feylimiz idi, yanlış istəyirdi. Qəti gələcək zamanda, bəli, qayıdacaqlar. Acaq əcək. Qəti düzdür. Üçüncü şəxsin cəmindədir, bəli, qayıdacaqlar onlar. Bu da düzdür. Bizə məsəf lazımdır. İnkarda da xeyir. Baxın, rahat test idi. Qayıtmayacaqlar demədim ki, mamə şəkilsin qəbul etmədi ki. Yoxdur ki, inkar şəkilsin. Elə səhv cavab budur da C variantı. Sadə feildir, bəli. Kökü ilə başlanğıc forması eynidir, bəli. Doğru cavab bir dənə qalır. C variantı, yəni daha doğrusu yanlış cavab. Aha, keçək növbəti testdə müəllimlər. Aktiv olun müəllimlər, izahı paylaşın maksimum dərəcədə. Deməli, növbəti testdə bizə nə deyir? Hansı sözün leksik mənası səhv göstərilib, səhv istəyir bizdən? Aha, cavablarımızı yazaq, mən gözləyirəm. Diqqətli olaq, müəllimlər. Aha, cavabı təqdim edim sizlərə. Hansı sözün leksik mənası səhv göstərilib? Simvol, hər hansısa bir anlayışın ideyasını, şərt əlamətini ifadə edən işarə. Bəli, ideyanın şərt əlamətini ifadə edən işarədir. Yəni, simvoldur. Məsələn, tax ki, gülüş simvolu və yaxud da ağlamaq simvolu, bunlar işarə düzdür. Bunu çıxırıq. Bizə səhv lazım idi.
Diplomat, xarici ölkələrlə əlaqə saxlamaq və ya müzakirələr aparmaq üçün vəkil edilmiş şəxs doğrudur. Yəni deyir, mən bu ölkə üçün diplomatam. Məsələn, xarici dövlətlərə diplomat göndərilir. Doğrudur. Sonra baxaq C-yə. Vüsal, görüşmə, qovuşma. Deyir ki, vüsalıma çatdım. Yəni, qovuşdum. Astroloq, göy cisimlərini öyrənən elm. Xeyr, bu astrologiya olardı. Astroloq, göy cisimlərini öyrənən alimdir. Burada yazıb, astroloq, göy cisimlərini öyrənən elm. Xeyr, yenə də deyirəm, astroloq öyrənən elm deyil, alimdir astroloq. Astrologiya olardı bunun yerinə. Hə, onda düz olardı, amma yoxdur axı. Ona görə D variantı. Hə, müəllimlər, inşallah ki, izahım sizlərə faydalı oldu. Faydalı olsa maksimum dərəcədə bəyənin. Digər müəllimlərlə, yoldaşlarla da bölüşün ki, onlar da faydalana bilsinlər. Bu hissədə əlaqə nömrəsində qeyd etmişəm. Dərslərimizə qoşulmaq üçün də istər MİQ, istər sertifikasiya üzrə yeni açılan qruplarımıza qeydiyyat hal-hazırda davam edir. 055-280-5924 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 055-280-5924 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz. İnşallah ki, izahlarım sizlərə faydalı olur. Növbəti izahlarda görüşmək ümidi ilə. Sağ olun, salamat qalın.